Azərbaycan Texnologiya Universitetinin idman zalında basketbol birinciliyinə 8 noyabr zəfər olunan yarışda ali və orta ixtisas təhsili müəssisələrinin tələbələrinin ibarət 4 komanda iştirak edir. Oyunlar dairəvi sistemdə keçirilir. Birinciliyin nəticələrinə əsasən ali təhsil müəssisələri arasında baş tutacaq Respublika çempionatında iştirak edəcək tələbə basketbolçular müəyyən ediləcək. Azərbaycan Texnologiya Universiteti ənənəvi olaraq artıq hər il Zəfər Bayramı öncəsi müxtəlif idman növləri üzrə istər şəhər səviyyəli, istər region səviyyəli yarışlar təşkil edir ki, basketbol idmanı da bizim əsas prioritetlərimizdəndir. Məqsədimiz gənclərimiz arasında idmanı təbliğ etmək, onlara zəfərin vətənpərvərlik ruhunu aşılamaq onlar üzərində. Və ümid eləyirik ki, bizim təşkil etdiyimiz bu yarışlarda Azərbaycanın ümumi basketbol liqasına, Respublika basketbol liqasına töhfə verəcək yaxşı idmançılar yetişdirməyi bacaracaq. Bu yarışlarda üçüncü səfərdir iştirak edirəm. Özüm profesyonel olarak boksla məşğulam, dəfələrlə Azərbaycan çempionu olmuşam. Basketbol sadəcə mənim üçün belə deyəsək hobbidir. Bu yarışlarda da özümü inkişaf elətdirirəm və inşallah bu yarışlarda çempion olmağı qabağımıza qoymuşam məqsəd olaraq.